Deputat naziri sərtdən qeyd etdi. Nə qədər adamın ünvanlı sosial yardımı kəsilib? Bu sıraya əlillər də daxildir. Onların pulu niyə kəsilməlidir ki? Dövlət bu istiqamətdə pul ayırıbsa, həmin insanlara vermək lazımdır. Buna deputat Qüdrət Həsənquliyev parlamentin iclasında səsləndirib. Bildirib ki, ötən gün YouTube-da bir məsələ ilə bağlı video izləyib. İkinci qrup əlilin müavinətini neçə ildən sonra kəsiblər. Həmin şəxs dövlət başçısına, birinci vitse-prezidentə müraciət edir. Bu məsələdə qənaət etmək lazım deyildi. Qotur danaları dəyərini xeyli baha qiymətə alıb insanlara satdılar. Qənaəti oradan etmək lazım idi. Öz qardaşının, öz şirkətinin vasitəsilə bunu etdi. Bu məsələlərə diqqət yetirmək, qənaət etmək lazım idi. Kəsib insanların pulunu kəsiblər. Harın həyat sürən insanların kəsiblardan xəbəri ola bilməz. Vəsaitə belə qənaət etmək olmaz. Bu insanları hökumətə qarşı qoymaq olmaz. Bu sahəyə hansı insanların hökumətdən narazı ola biləcəyini dərk edən adam rəhbərlik etməlidir. Büdcədən ayrılan vəsaitlər aidiyyatı üzrə xərclənməlidir, deyə deputat bildirib.